Salam əsgər. Dünyanın ən böyük əsgərinə heç bir zaman duasını əsirgəməyən ən böyük xalqa da salam olsun. 2020-ci ildə görüşünüzə son dəfə gəlirəm və ilin son buraxılışında minlərlə insanın halallığını almadan yeni ilə keçə bilmərəm. İlk növbədə ölməz şəhidlərimizin və arxa dayağımız olan qazilərimizin, ardınca isə onların doğmalarının və vətən müharibəsinin hər bir iştirakçısından sadəcə bir xahişim var. Haqqınızı halal edin. Alnımdakı ləkəni sildiyiniz üçün, məni mənə, bizi bizə qaytardığınız üçün, müharibəni övladlarımıza saxlamadığınız üçün. Hal-hazırda əlində silah, Qarabağımızı və dövlətimizin bütün sərhədlərini namusu, göz bəbəyi kimi qoruyan əsgərlərimizdən də halallıq istəyirəm və bir ziyalımızın dediyi kimi, bir bacınız kimi alnınızdan öpürəm, tərli və tozlu alnınızdan. Bilirsən, əsgər, şəxsən mən ilk dəfədir ki, evimdə şam ağacı quraşdırmadım. Amma quraşdıranları da qətiyyən qınamadım. Çünki vətən uğrunda canından keçən igidlərimizin bir arzusu var idi. 10 milyon insanın üzü daim gülsün. Mən şam ağacını bu dəfə qəlbimdə qurmuşam. Baxın, burada qurduğum şam ağacı süni ağac deyil. Qarabağda bitən şam ağacıdır. Və onun sütunu poladdır. Budaqları da minlərlə mübarizimiz, altındakı hədiyələrimiz isə qazilərimiz və əsgərlərimizdir. Və o şam ağacının başında bir ulduz var. Ali baş komandan yandırır bu ulduzu. Yanan ulduz ağacın ətrafındakı 10 milyon insana işıq saçır. İşığımız daim yansın. Azərbaycan, ölkənin birinci studiyasındasınız. Sizinlə mənəm. Şam ağacını daim qəlbində yaşadacaq əsgər bacısı olan və bu millətin bir nəfəri olması ilə hər zaman fəxr edən Lalə Azərtaş. İki il hər bir Azərbaycanlının yaddaşında, qəlbində, tarixində silinməz izlər buraxdı. Ölkənin birinci studiyasından ilin əsas hadisələrini sadalayacağıq indi, amma dəqiq bildiyim bir məqam var ki, 2020-nin nə qədər böyük, tarixi, əzəmətli, əbədi yaşar il olmasını illər keçdikcə biz daha dərindən anlayacağıq və beləliklə 2020-nin yadda qalan təqvimi 9 fevral Milli Məclisə seçkilər keçirildi. 18 mart Abşeron dairəvi dəmir yolunun Pirşağı, Görədi, Novxanı, Sumqayıt hissəsi açıldı. 19 mart Azərbaycanda koronavirusla mübarizəyə dəstək fondu yaradıldı. 2 aprel virtual məktəb layihəsinə start verildi. 10 aprel Türk Şurasının fövqəladə zirvə görüşü keçirildi. 7 may Bakıda modul tipli ilk xəstəxana kompleksi açıldı. 12 iyul Ermənistan Silahlı Qüvvələri Tovuz istiqamətində təxribat törətdi. 10 avqust Qarabağ yatağının dayaq bloku dənizə yola salındı və 27 sentyabr tarixi Ermənistan Silahlı Qüvvələri bütün cəbhə boyu geniş miqyaslı təxribat törədir və beləliklə vətən müharibəsi başlayır. 28 sentyabr BMT-nin baş katibi Antonio Guterreşlə Prezident İlham Əliyev arasında görüş olur. 4 oktyabr Cəbrayıl şəhəri və rayonun bir neçə kəndi işğaldan azad edildi. 9 oktyabr Xocavənd rayonunun Hadrut qəsəbəsi işğaldan azad olundu. 11 oktyabr Gəncə şəhəri ballistik raketlə atəşə tutulur. 17 oktyabr Ermənistan silahlı qüvvələri Gəncəyə ikinci dəfə ballistik raket atır. 17 oktyabr Füzuli şəhəri işğaldan azad edildi. 18 oktyabr Xudafərin körpüsü üzərində Azərbaycan bayrağı qaldırıldı. 20 oktyabr Zəngilan şəhəri işğaldan azad olundu. 25 oktyabr Qubadlı şəhəri işğaldan azad edildi. 28 oktyabr Ermənistan ordusu Bərdə şəhərini raket atəşinə tutdu.
8 noyabr, əziz Şuşamız işğaldan azad olundu. 9 noyabr, işğal altındakı daha 71 kəndimiz, 1 qəsəbə və 8 strateji yüksəklik azad edildi. 10 noyabr, Qarabağda atəşkəs barədə üç tərəfli bəyanat imzalandı. 16 noyabr, Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Füzuli və Cəbrayıla tarixi səfər etdilər. 20 noyabr, Ağdam rayonu Azərbaycana təhvil verildi. 23 noyabr, Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva işğaldan azad edilmiş Ağdamda oldular. 25 noyabr, Kəlbəcər rayonu Azərbaycana qaytarıldı. 1 dekabr tarixi, Laçın rayonu Azərbaycana təhvil verildi. 3 dekabrda Prezident İlham Əliyevin təşəbbüsü ilə BMT Baş Assambleyasının xüsusi sesiyası keçirildi. 10 dekabr Azadlıq Meydanında Zəfər Paradı keçirildi və 23 dekabr Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Qubadlı və Zəngilan rayonlarına növbəti tarixi səfərini etdilər və nəhayətində bugün 31 dekabr dünya azərbaycanlılarını heç vaxt olmadığı kimi həmrəylik nümayiş etdirərək həmrəylik gününü qeyd etdiyi bu gün. Bütün bu sadalananlar isə bir cümlə ilə öz əksini tapa bilər. 2020 ən yadda qalan il oldu. Ona görə də Xəzər ailəsinin də hazırladığı bu gecə təqdim olunacaq yeni il konsertinin adı da məhz ən yadda qalan ildir. Bugün saat 22-də. Xəzər TV-də izləyə bilərsiniz. Bizi də izləməyə davam edin. Sizə əmin edirəm ki, studiyamızın qonağı ilə bizi çox maraqlı bir söhbət gözləyir və vaxt məqam gəldi çatdı. Deyim ki, ölkəmizin birinci studiyasında qonağımız var. Studiyamızın qonağını böyük məmnuniyyətlə sizə təqdim etmək istəyirəm. Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri, dəyərli Leyla xanım Abdullayeva bizimlə birlikdədir. Leyla xanım, sizi xoş gördük. Təşəkkür edirəm Lalə xanım, belə bir gündə məni studiyaya dəvət etdiyiniz üçün. Bəli, bugün həm həmrəylik günüdür və təbii ki, yeni təqdimi qarşılamağa hazırlaşırıq. Dəmir yumruqda birləşən 10 milyonun bir nəfərisiniz siz və bu bir nəfəri kimi, bir vətəndaşı kimi soruşmaq istəyirəm. 2020-nin əzəməti sizin üçün nə ifadə edir? Bir mənalı şəkildə Müzəffər Ali Başkomandanımızın rəhbərliyi altında şanlı ordumuzun bizə bəxş etdiyi qələbəni birinci növbədə xarakterizə edir 2020-ci il və bu il təbii ki, bizim tariximizə qızıl hərflərlə daxil olur. Nə gözəl, amma bizim bu gözəl tarixi təəssüf ki, ləkələmək istəyən, çamur atmaq istəyən, mane olmaq istəyənlər var və bu bir reallıqdır. Təbii ki, heç bir halda buna kölgə salmasa da onlar da öz fəaliyyətindən geri qalmırlar. Niyəsini, səbəbini sizdən soruşacaq. Çünki məhz Avropanın bəzi ölkələri var ki, bizim ölkəmizlə, Azərbaycanımızla bağlı xüsusilə vurğulayım, qərəzli qətnamələr qəbul etməyə başladılar. Səbəb yenə deyirəm nədir? Arxada dayananlar kimlərdir və çox maraqlı bir məqam. Səs verilir, daha sonra bəziləri səslərini geri götürürlər. Bəli, Lalə xanım, təəssüflər olsun ki, biz son zamanlar Avropanın bəzi ölkələrinin parlamentləri tərəfindən tamamilə həqiqətə uyğun olmayan, yalan məlumatları əks etdirən, əsassız ittihamları özündə əks etdirən sənədlərin qəbul olunduğunu görürük və bu əsassız ittihamlar Azərbaycana, eləcə də qardaş Türkiyəyə qarşı irəli sürülür. Təbii ki, biz bu ölkələr sırasında Fransa var, Belçika, Niderland, Lüksemburg kimi ölkələrin adlarını çəkə bilərik. Burada bu qəbul olunan sənədlərin heç bir hüquqi əsasının olmadığını vurğulayaraq söyləmək istəyirəm. Amma buna rəğmən belə bir ittiham dolu sənədlərin, əsassız sənədlərin qəbul olunması bir təxribatın olduğunun göstəricisidir. Bilirsiniz, burada qrupa ayırmaq olar ölkələri. Fransa təbii ki, digərlərindən fərqlənir. Çünki Fransanın timsalında biz münaqişənin həll olunması prosesində uzun illər həm sədr kimi çıxış eləyən bir ölkədən danışırıq. Təbii ki, Fransada hər zaman Ermənistana qarşı
ermənilərə qarşı bir rəğbət hissi olub və bu rəğbət hissi də birbaşa şəkildə Fransada yaşayan çoxsaylı erməni əsirli əhalinin olması ilə əlaqədardır. Və bir də Fransada təbii ki, rəsmi mövqeyi parlamentin sərgilədiyi bu qərəzli mövqedən fərqləndirmək lazımdır. Çünki rəsmi olaraq Fransa nümayəndələri hər zaman beynəlxalq hüququn prinsiplərini rəhbər tutduqlarını və bu xüsusda Azərbaycanın ərazi bütövlüyünə dəstəyini nümayiş etdiriblər. Digər ölkələrin halında isə inanın ki, burada söhbət ermənipərəst deputatların təklif etdiyi və bir qrup insan tərəfindən yerindəcə vəziyyətdən bəli, xəbəri belə olmayan dəstəkləmə halından gedir. Yəni burada bir mənalı şəkildə ermənipərəst və antitürk mövqe sərgiləyən parlamentin üzvlərindən biz danışırıq. Bunu biz bir növ, bilirsiniz, Azərbaycanın döyüş meydanında əldə elədiyi o şanlı qələbəyə kölgə salmaq cəhdləri kimi hiss eləyirik. Lakin bir mənalı şəkildə onu deyə bilərik ki, burada heç bir hüquqi əsası olmayan söhbətlərdən bəzi hallarda hətta adı belə qətnamə yox, motion, təklif adlandırılan sənədlərdən gedir və Azərbaycan öz qələbəsini çalıb, Azərbaycan beynəlxalq hüququ təmin edib, öz ərazi bütövlüyünü bərpa edib və burada hər hansı bir əlavə sözdən, söhbətdən danışmaq belə yersizdir. Və Azərbaycan tarixdə xüsusi önəmi olan 10 noyabr bəyanatına imza atıb, bu hər hansı bir təklif deyil və yaxud sənəd deyil, bu Azərbaycan Respublikası Prezidentinin, Rusiya Prezidentinin və Ermənistanın Başnazirinin imza atdığı bir bəyanatdır. Amma buna baxmayaraq, buna da hardasa maneçilik yenə də törətmək istəyənlər var. Müxtəlif fikirlər səsləndirirlər, narazılıq, cəfəngiyat fikirlər və istəyirlər ki, insanlar arasında qarışıqlığa səbəb olsunlar. Yaxşı, 30 ildir susmusunuz. İndi nədir bunları bülbül kimi cəhcəh vurmağa səbəb edən vada, edən səbəblər? Bilirsiniz, cənab prezident də qeyd elədiyi kimi 10 noyabr üç tərəfli bəyanatı bölgədə yeni reallıq yaradıb. Bölgədə yeni təhlükəsizlik formatı formalaşıb. Yaradıb, eyni zamanda bu bəyanat həmçinin yeni çox tərəfli əməkdaşlıq imkanları açıb. Bəzi sizin dediyiniz o dövlətlər deyək, ya istər təşkilatları da hətta bu sıraya daxil eləyə bilərik. Bəyanatlarla çıxış eləməsi həqiqətən də bütün bu illər ərzində, yəni 10 illiklərlə Azərbaycanın əraziləri işğal altında olub. 1 milyondan çox insanımızın fundamental hüququ pozulub, buna səssizlik nümayiş etdirib. Azərbaycanın bu ərazilərindəki tarixi, mədəni, dini abidələrimiz yerlə yeksan olunub, buna göz yumulub. Lakin indi bu qələbədən sonra belə bir əsassız bəyanatlar, fikirlər söylənilməyə başlayır. Bu təbii ki, maraqlı məqamdır və bunun da əsasını soruşursunuzsa, bu hər zaman olan və təəssüf ki, indiki mərhələdə də müşahidə elədiyimiz ikili standartlardır. İkili yanaşmalardır ki, bu dövlətlər tərəfindən də göstərilir. Bəzi hallarda beynəlxalq təşkilatları da biz məsələni siyasiləşdirib, bəli, kiminsə alətinə çevrildiyini görürük. Bu təbii ki, təəssüf doğurur, amma günümüzün reallığıdır, belə demək olar. Əslində, o həmin dövlətlər yenidən qayıtmaq istəyirəm əsassız sənədləri qəbul edən o hallar. Yəni, əgər onlar fikirləşirlər ki, bu cür sənədlərlə Ermənistanı fikirləşirlər, bu çox yanlış bir yanaşmadır. Çünki bölgənin eləcə də Ermənistanın gələcəyini düşünən dövlət olsun və yaxud da ki, belə adi fiziki şəxs timsalında desək, birinci növbədə o birgə bəyanatın həyata keçirilməsini, icrasını tələb eləməlidir. Çünki məhz üç tərəfli bəyanat bölgədə dayanıqlı sülhün, təhlükəsizliyin, rifahın təmin olunmasına xidmət edir. Yəni, bu baxımdan bizim gözləntimizi də həmin o dövlətlərdən, həmin o təşkilatlardan bölgənin gələcək inkişafına yönələn tərəqqiyə, rifaha, sür şəraitində birgə yaşayışı təbliğ eləyən mövqeyinin sərgilənməsidir. İkili standart deyəndə nədənsə hər birimizin yadına ilk olaraq ATƏT düşür, ATƏT-in Minsk qrupu düşür. Çünki bu əslində ikili standart və bunların adı heç bir halda bir, belə deyək, məxrəcə gəlməməli. Amma təəssüf ki, mən sanki ATƏT özünə bir missiyamı götürüb desə, yoxsa necə? Və soruşmaq istəyirik ki, həm sədrlərin bundan sonraki fəaliyyətini necə dəyərləndirirsiniz? Ümumiyyətlə, rəsmi Bakı necə hesab edir? Hər hansı bir zərurət varmı onların fəaliyyətinə? ATƏT-in Minsk qrupu hazırda format olaraq mövcuddur. Təbii ki, ATƏT-in Minsk qrupunun bu illər ərzində fəaliyyətini dəyərləndirsək, açıq şəkildə bunu deməliyik ki, 10 illiklərlə onlar vasitəçi kimi çalışsalar da, onların bu fəaliyyəti heç bir nəticə verməmişdir. Bilirsiniz, dövlət başçısı tərəfindən də bu açıq şəkildə bildirilmişdir. Hətta həm sədrlərin özü ilə keçirilən görüşdə prezidentimiz bu məqamları açıq şəkildə bəyan etmişdir. Azərbaycan hərbi güc yolu ilə
ve siyasi vasitelerle qələbəni təmin etdi. Qələbəyə biz nail olduq. Ve hem sədrlərin bundan sonraki fəaliyyətinə gəldikdə, əlbəttə ki, hesab edirik ki, bundan sonraki fəaliyyət məhz üç tərəfli birgə bəyanatın icrası ilə əlaqəli olmalı. O cümlədən hem sədrlər tərəfindən də gözləntimiz məhz bölgədə gələcək sülh və təhlükəsizlik və bu şəraitdə birgə yaşayışın təmin olunması ilə bağlı təkliflərin irəli sürülməsidir ki, əlbəttə bu cür maraqlı təkliflər irəli sürülərsə, Azərbaycan da bu təklifləri nəzərdən keçirəcəkdir. Çox doğru və bir məqama da toxunaq. Təbii ki, dediklərinizin hər biri həqiqət tarixdə yaşanmış anlar, amma bizi əsas təbii ki, maraqlandıran məqam nəticədir bir mənalı olaraq. Nəticə olaraq qalib ölkə və məğlub ölkə qarşı tərəf. Və biz qalib ölkə olaraq təbii ki 2021-ci ili həm də Qarabağın ili, Qarabağa qayıdış ili kimi elan edirik. Və 2021-ci ildə əsas diplomatlarımızın qarşısında hansı prioritet, məsələlər, hədəflər qoyulur? Bəli, Lalə xanım, gələn il əslində diplomatlarımızın qarşısında çox böyük vəzifələr qoyulacaq. Çünki qələbədən sonraki, münaqişə sonraki bərpa, rehabilitasiya dediyimiz dövr əslində diplomatiyamızın fəal şəkildə öz işlərini davam etdirilməsi ilə olmalıdır. Ki, belə də olacaqdır, əminliklə söyləyə bilərik. Və qarşıdan gələn il ərzində də diplomatlarımız dövlətimizin mənafeyinin, ölkəmizin milli maraqlarının beynəlxalq müstəvidə təmin edilməsi üçün işlərini, səylərini davam etdirəcək. Təbii ki, burada bizim gələn il ərzində çevik, pragmatik və Cənab Prezidentin qeyd elədiyi kimi hücum diplomatiyamız davam etdiriləcəkdir. İşğaldan azad olunmuş ərazilərimizin bərpası və bu istiqamətdə beynəlxalq tərəfdaşlarla, yəni bizə dost olan tərəfdaş ölkələrlə işin qurulması istiqamətində səylərimiz davam etdiriləcək. Yeni əməkdaşlıq imkanlarının təşviq olunması üçün diplomatlarımız səylərini əsirgəməyəcəklər. Həmçinin təbii ki, artıq mövcud olan istər energiya, istər nəqliyyat, digər sahələrdəki infrastruktur layihələrinin işlək vəziyyətdə daha da genişləndirilməsi üçün çalışacağıq. Yəni bir sözlə Cənab Prezidentin də qeyd elədiyi kimi qarşılıqlı hörmət, bərabər hüquqluluq prinsipləri əsasında və etimad əsasında biz həm iki tərəfli, həm də çox tərəfli münasibətlərdə, müstəvilərdə münasibətlərimizin daha da genişləndirilməsi üçün bütün fəaliyyətimizi əsirgəməyəcəyik. İnşallah təbii ki biz buna əminik və dost ölkələr dediniz, yenidən bərpa işləri. Təbii ki, Türkiyə, biz Türkiyə dostdan çox qardaş deyirik. Bir mənalı olaraq Türkiyə ilk sıradadır. Amma dost ölkələrimiz də var, İtaliya kimi məsələn. Və daha sonra hansısa bir ölkələrin müraciəti varmı bu yenidən qurma işlərində iştirak etmək kimi? Bəli, bilirsiniz ki, qeyd elədiyim kimi, indi biz qədəm qoymuşuq işğaldan azad olunmuş ərazilərin bərpası və rehabilitasiyası mərhələsinə və artıq bir sıra layihələrə belə start verilib. Prezidentin ehtiyat fondundan ayrılmış vəsait hesabına bilirsiniz. Füzuli-Şuşa avtomobil yolunun inşasına başlanılıb, eyni zamanda Bərdə-Ağdam dəmir yolunun çəkilişinə başlanılıb, növbədə yeni-yeni infrastruktur layihələri var. Təbii ki, bütün bu işlərdə qeyd elədiyim kimi, beynəlxalq tərəfdaşlar da cəlb olunacaq. Dost ölkələr sadaladınız. Türkiyənin timsalında, İtaliyanın və digər ölkələrin bütün bizə edilən bu dost tərəfdaş ölkələrimiz tərəfindən müraciətlər aidiyyatı üzrə qiymətləndiriləcək. İndiki mərhələdə biz dəymiş zərərin hesablanması, bilirsiniz, təhlükəsizlik çox önəmlidir, minaların təmizlənməsi fəaliyyətidir. Ondan sonra təbii ki, bərpa quruculuq işlərinə start veriləcəkdir. Və UNESCO ilə bağlı bir narahatlığımız yaşandı bir neçə gün bundan öncə və siz açıqlama verdiniz ki, bütün bu hesabatlar siyasiləşdirilməməlidir. Əslində bizim narahatlığımıza haradasa biraz su səpildi. Yəni, qarşı tərəf mövqeyini ortaya qoydu. Bundan sonra necə düşünürsünüz? Nə kimi addımlar atılacaq bizə qarşı? Və biz ümumiyyətlə nə etməliyik ki, artıq haqq səsimizi, haqlı olduğumuzu dünyaya çatıraq? Baxın, Leyla xan, çıxışın əvvəlindən, söhbətimizin əvvəlindən vurguluruq. Bəli, bir mənalı olaraq Fransanın adını ilk olaraq çəkir. Amma hər dəfə Fransa deyiləndə mənim bizim dövlətimiz olaraq, prezidentimizin, birinci xanım Mehriban Əliyevanın, təkcə söhbət maddi getmir, mənəvi dəyərdən də hər zaman dost ölkə olmağı, əl uzatmağı, yardım etməyi sevən bir ölkə olaraq bunun müqabilində bizə qarşı edilənlər əslində bizi incidir. Bundan sonra nə edək ki, bütün bu proseslərin qarşısını alaq?
Tamamilə doğru buyurursunuz. Azərbaycan bugün dünyada, baxın bir misalı çəkin, belə bir mürəkkəb ildə belə pandemiyadır, bizə hətta vətən müharibəsinə dək olan dövrdə biz davamlı şəkildə bilirsiniz ki, Ermənistanın təxribatları ilə üz-üzə qalmışıq. Yəni, bütün bunlara rəğmən bu il ərzində bir nümunəni göstərim. Azərbaycan 30-dan çox ölkəyə humanitar yardım göstərib. Azərbaycan pandemiya ilə mübarizəyə çox böyük töhfə verib. Ümumi İstər... Səhiyyə Təşkilatının ilk olaraq yanındır. Bu həm belə deyimdə, maddi töhfədən gedir, həm də Cənab Prezidentin irəli sürdüyü beynəlxalq səviyyədə təşəbbüslər olsun, ali səviyyədə keçirilmiş tədbirlər olsun. Bu bir göstəricidir. Bu Azərbaycanın nəinki bölgədə, Azərbaycanın beynəlxalq müstəvidə oynadığı roldan və nüfuzunun göstəricisidir. Bunu açıq şəkildə qeyd edə bilərik. Amma təəssüflər ki, biz yenə də mən qayıdıram o ikili standartlara, yenə də qayıdıram mən qərəzli yanaşmalara. Bəzi hallarda bunun müşahidəçisi oluruq. Bunu da eyni ilə UNESCO timsalında qayıtmaq istərdim. 10 illiklər ərzində Azərbaycanın işğal olunmuş ərazilərində daş daş üstə qalmayıb. Sözün əsl mənasında bizim tarixi, dini, abidələrimiz yerlə yeksan olunub, dağıdılıb, təhqir olunub. Baxan, bütün faktlar ortalıqdadır. Faktlar, inanın ki, bu illər ərzində davamlı şəkildə bu faktlar hesabatlar kimi, fotoşəkillər əlavə olunmaqla beynəlxalq təşkilatlara təqdim olunub. UNESCO Azərbaycanın bu ərazilərinə missiya həyata keçirilməyə dəvət olunub. Amma qarşılığında biz nə almışıq? Suskunluq, laqeyd yanaşma. İndi bu təşkilatların Azərbaycana qarşı müəyyən ittihamlar irəli sürməsi bizə bir qədər qəribə gəlir və biz öz sözümüzü təbii ki bildiririk və deyirik. UNESCO-dan biz davamlı təmasdayıq. UNESCO-nun missiya müraciətinə də açıq şəkildə bildirmişik ki, təbii ki Azərbaycan bununla əlaqədar təmaslarını saxlayır, amma bu səfərdən danışırıqsa, birinci səfərdə təhlükəsizlik məsələsi nəzərə alınmalıdır. Bu ərazilər minadan təmizlənməlidir. Səfər təbii ki beynəlxalq heyətin bu ərazisə gəlməsindən gedir. İkinci, təbii ki mövsüm nəzərə alınmalıdır. O ərazinin çətin relyefi diqqətə alınmalıdır. Yəni bütün bu məqamlar UNESCO-nun diqqətinə çatdırılıb və bu biz UNESCO ilə də bu təmasları qoruyub saxlayırıq. Azərbaycan açıqdır bu tərəfdaşlığa. Yalnız gələn missiya bir tərəfli olmamalı. Bölgədə baş verən bütün dağıntılara, yəni burada dini ayrı-seçkilik olmamalıdır. Xristiyan mədəni abidələrinin qorulması və yaxud da ki İslam mədəni abidələrinin söhbət Azərbaycan ərazisində olan bütün abidələrdən gedir. Və biz heç bir zaman öz ərazimizdə olan abidələrə müəyyən ayrı-seçkilik yanaşması göstərməmişik. Bütün abidələr dövlət tərəfindən qorunur. Çünki bu dövlətin siyasətidir və bundan sonra da bəli, bundan sonra da belə olacaq. Paytax Bakıda olsun, mərkəzi küçələrdə nə qədər bizim kilsələr qorunurlar? Mərkəzdəki Ermənistan kilsəsini nümunə götürək. Yəni, bu yetərli faktdır, amma yenə də bilmirəm nədənsə. Ümid edək ki, 2001-ci ildə artıq bu hallarla qarşılaşmayacaq. Ümid edək. Və Leyla xan, sonda təbii ki istəyərəm bu dəmir yumruqda birləşən xalqımıza həmrəhlik təbriklərinizi və əminəm ki hal-hazırda da səngərdə bizi qoruyan əskərimizə də ürək sözləriniz var. Onlar da sizdən eşidək. Təbii ki Lalə xanım, təşəkkür edirəm belə bir fürsəti mənə yaratdığınız üçün. Təbii ki bugün bizim üçün çox önəmlidir. Nəinki Azərbaycan ərazisində, bizim sərhədlərimizdən kənarda yaşayan və siz qeyd elədiyiniz kimi 44 gün ərzində Müzəffər Ali Başkomandanımızın rəhbərliyi altında bir dəmir yumruq olaraq birləşən bütün azərbaycanlıları bugün münasibəti ilə təbrik eləyirəm ürəkdən. Mən əminəm ki, bizim həmrəyliyimiz bundan sonra da daha da möhkəmlənəcək. Bundan sonra da bu cür şəkildə davam edəcəkdir. Bizə bu günləri yaşadan birinci növbədə təbii ki, Ali Başkomandanımız dövlət rəhbərinə təşəkkürümüzü bildiririk və eyni ilə də Azərbaycana bu qələbə sevincini bəxş edən əskərimiz. Yəni, mən onları ürəkdən təbrik etmək istəyirəm. Fürsətdən istifadə edib vətən müharibəsində canlarından keçmiş bütün şəhidlərimizin yaxınlarına, ailələrinə başsağlığı vermək istəyirəm. Qazilərimizə Allahdan can sağlığı diləyirəm. Onların qarşısında, hamısının qarşısında baş əyirəm və inanın ki, gələcək ilin daha möhtəşəm olmasını, daha gözəl xəbərlərlə yadda qalmasını ürəkdən diləyirəm və buna çox inanıram. İnşallah, mən də təşəkkür edirəm. Çox sağ olun. Studiyamıza gəldiyiniz üçün, suallarımızı təfərrüatlı cavablandırdığınız üçün və qeyd etdiyiniz kimi məhz 2001-ci ildə diplomatlarımızın üzərinə, belə deyək, hətta işlərin böyük əksəriyyəti düşür deyə bilərik. Sizə uğurlar arzulayırıq bu fəaliyyətinizdə. Sağ olun, var olun. Yeni ildə görüşmək ümidiylə. Ölkənin birinci studiyasındasınız.
Studiyamızın növbəti qonağını da böyük məmuniyyətlə təqdim etmək istəyirəm. Hərbi ekspertimiz Ruslan İmamquliyev bugün bizimlə birlikdədir. Ruslan müəllim, sizi xoş gördük. Xoş gördük, Lala xanım. Mən əminəm ki, biz ötən ilin bugünü burada həmsöhbət olsaydıq, arzularımızdan ilk olaraq Qarabağ arzusu olacaqdı və deyəcəkdik ki, inşallah növbəti ili Qarabağda keçirərik. Bu il Qarabağdayıq və təbii ki, bir hərbçi olaraq ilk növbədə sizi bu münasibətlə və Dünya Azərbaycanlıların Həmrəliyi günü münasibətlə təbrik edirəm. Sağ olun, təşəkkür edirəm. Yəni bu təbrik bütün Azərbaycan xalqınadır. Əslində bu anlamış təbrikdir. Bu təbrikə bugün bizi təbrik etməyinizin səbəblərindən biri də odur ki, biz şəhidlərimizin, qazilərimizin, müzəffər ordumuzun və dövlət, ordu, xalq həmrəyliyinin bir qələbəsini bugün qeyd edirik. Və təbii ki, bir hərbçi kimi 2020-ci ilin dəyərini, əzəmətini ən gözəl siz şərh edə bilərsiniz. Və mən istəyirəm 2020 deyəndə ilk olaraq ağlınıza bundan sonra da nələr gələcək. Çünki bu sahənin, bu qələbənin çətinliyini sizin qədər bilənlər yoxdur. 2020 bizim üçün nə dərəcədə dəyərli və əhəmiyyətlidir? 2020-ci il mən deyərdim ki, Azərbaycan xalqının, Azərbaycan millətinin yenidən doğuşu deməkdir. İndiyə qədər Azərbaycan xalqı, baxmayaraq ki, biz müstəqilliyimizi qeyd edirdik, bunun hamısı kağız üzərində idi. Və məhz Ali Başkomandan xalq, ordu, bir həmrəlik sayəsində biz yenidən bir doğuş şahidi olduq. Bu ləkələri üzərimizdən sildik və düşünün ki, 1920-ci ildən bu tərəfə ki, devamlı biz işğallar yaşamışıq. Və bu işğallar bitdi artıq. Bundan sonra artıq biz sübut etdik ki, bu xalq, bu dövlət yeni işğallara məruz qalmayacaq. Bu xalq, bu millət yeni torpaqlar azad edəcək. Və daha iləri arzular, qorxu bitdi, ürkü bitdi. Necə ki, bizim Ali Başkomandan bütün efirdə çıxdı, dedi, bütün dünyaya səsləndi ki, biz haqq davasındayıq, bizi heç kimsə durdura bilməz. Və sahədə, döyüş meydanında bunu əskərimiz etdi. Və 2020-də biz anladıq ki, bu torpaqları azad etmək üçün bizə nə dostumuz, bizə nə düşmənimiz, kimsə yəni ki, bizə dəstək ola bilməz və yaxud da kimsə bizə həmkar ola bilməz və düşmənimiz bizə əngəl ola bilməz. Biz ancaq və ancaq öz gücümüzlə, öz milli iradəmizlə nəsə edə bilərik və bunu sübut etdik. Çox doğru və ilin son günü yekunudur. Hərbi yekunlarımızdan danışaq və hərbi ekspert kimi necə düşünürsünüz? Bizim uğurumuzun, bu möhtəşəm qələbəmizin təməlində dayanan hansı məqamlar idi? Və təbii ki, deyilən kimi bu zaman bizə lazım idi. Biz nələrə doğru imza attıq ki, nəticə itibarilə bu qələbəni qazana bildik? Təbii ki, bu coğrafiyada yaşaya bilmənin öz ağır imtihanları olub. Və bu imtihanlardan biz uğurla keçmişik mi indiyə qədər? 2020-yə qədər keçməmişdik. Devamlı olaraq itkilərə məruz qalmışdıq və hər bir zaman şikayətlənən millət olaraq xatırlanırdıq. Və hətta mən deyərdim ki, bəzən xaricdə, müxtəlif ölkələrdə ki, mən özümü xaricdə təhsil alarkən, mən heç bir zaman Xocalını dilimə gətirmirdim. Baxmayaraq ki, bəli, bu diplomatik əsaslarda lazım idi. Amma ağlayan bir millət kimi, kimsənin qabağında ağlayan, sızlayan bir millətin nümayəndəsi, bir oğlu kimi mən o haqda danışmaq istəməzdim heç bir zaman. Çünki bu bizim üz qaramız idi. Bu bizim etdiyimiz xəta idi. Və məhz 2020-dən sonra biz artıq qürurla, istər beynəlxalq arenada, istər xalqımızın arasında gəzə bilərik. 2020-yə qədər Azərbaycan əskəri o üniformanı qürurla daşıya bilmirdi. 2020-yə qədər biz şəhidlər xiyabanını belə ürək rahatlığı ilə ziyarət edə bilmirdi. Çünki onların qabağında gözü kölgəli idik. Onların qisasını almamışdıq. Bugün biz qisas almış, məğrur bir millətin nümayəndəsiyik. Çox doğru və təbii ki, deyirlər ki, əskər yalnız silaha güvənməməlidir. Mən istəyirəm sizdən soruşum, kimə güvənməlidir əskər və nəyə güvənməlidir əskər? Əskər Allahına güvənməlidir, əskər millətinə güvənməlidir, əskər dövlətinə güvənməlidir, əskər milli iradəsinə, mənəvi varlığına bunlara güvənməlidir. Bunlar olduqca imanlı, dövlətini sevən,
milletini sevən əsker olduqca, o əsker daima müzəffərdir. O əsker ki silahıyla, sadəcə döyüşmə əzəmətiylə qürurlandı, o əsker daim qalib ola bilməz. Bizə qalibəti nəsib edən Allahın iradəsi dövlətimizin və millətimizin dəstəyi oldu. Baxın, əsker güvendi və məncə xalq da onun komandanı da onun güvencini doğrultdu. İstəyirəm soruşum sizdən. Bugün ard-arda bizim əskərlərimizin hər biri medallarla tərtif olunur. Vətən uğrunda və ərazilərimizin xüsusilə adı ilə Kəlbəcərin, Zəngilanın, Qubadın, Füzu vs. hər birinin adı ilə, məsələn Şuşanın azad olunmasına görə medalı ilə tərtif olunurlar və Ali Başkomandan da vurguladığı kimi heç bir əsgər də bu diqqətdən kənarda qalmayacaq. Təbii ki, bunlar yeni tərtib olunmuş medallardır və bunu da mən yüksək qiymətləndirirəm ki, yəni Ali Başkomandanın xüsusi diqqətidir ki, yəni biz hər qarış azad etdiyimiz torpağa görə əskərimizi əziyyət çəkmiş, hətta geri cəhbədə fəaliyyət göstərmiş insanlarımızı mükafatlandırırıq. Və bu, başqa bir yeni bir ənənə ortaya gətirdi. Daha yeni torpaqlarımız azad olunursa, hər yeni qarış üçün yeni medallar tərtib olunacaq. Bəli, və təbii ki, biz bu qədər qürurla danışırıq bu medallarda. Mən təsəvvür edirəm o oğulları ki, bir də onu döşlərində, sinələrində gəzdirirlər. Və bir məqama toxunduq, biz doğru, əsgər yalnız silahına güvənməməlidir, amma əsgər mütləq şəkildə silahına sahib çıxmalıdır. Biz qarşı tərəfi gördük, nədənsə silahlar atılır və can hayında olanlar qaçırdılar. Hərbi qənimətləri ələ keçirdik və böyük məmuniyyət hissi ilə də təbii ki, bunu dünyaya nümayiş etdirdik və zəfər paradı. 10 dekabr, Azadlıq Meydanı və nümayiş olunur. Paradımız haqqında danışa, bu mühtəşəmlik haqqında danışa. Görmək istədiyimiz bütün detalları, nüansları bu paradda gördükmü biz? Təbii ki, biz paradımızın ən gözəl məqamı orada Şuşaya sancılmış zəfər bayrağımızı görmək. Bəli. Düşməndən qənimət alınmış silah və texnikanı görə bilmək. Təqdim oluna bilməyən digər silah və texnikanın dövlət yol nişanlarının millətimizə göstərmək. Nümayiş olunması, bəli. Zəfər meydanında döyüşdə şəxsən iştirak etmiş hərbiçilərimizin qürurla keçməsi. Əzəmətli keçişi, bəli. Çox qürurla izləmək. Daima 44 gün döyüşlər boyunca mənəvi, psixoloji və bütün hallarda yanımızda olan Türkiyə Respublikası qardaşlarımızı görməyimiz, onların xüsusi təyinatlarını görməyimiz. Və bunlar, yəni bu coğrafiyaya artıq yeni adət gətirdi ki, biz bu coğrafiyanın hakimləriyik. Burada bizim sözümüz keçər. Regionda bizim sözümüz keçər. Azərbaycan bu zəfərlə artıq ordusunun bölgədə regionda sülhün təminatçısı olduğunu bir daha sübut etmiş oldu. Bəli, dost, qardaş Türkiyənin bu paradda iştirakı, vurğuladığınız məqamlar bizə güvənç verirdi dosta, qardaşa, düşmənə gözdağı idi və ümumiyyətlə bütün bu müddət ərzində 27 sentyabrdan bugünə qədər Türkiyənin dəstəyi ümumiyyətlə bizə nə verdi? Təbii ki, mənəvi dəstəyi də burada xüsusi vurğuluyuram. Nə verdi bizə? Türkiyənin dəstəyi bizə müstəqilliyimizdən bəri, müstəqilliyimizdən əvvəl tarix boyunca daima olub. Bəli. Və onları biz daima bir arxa olaraq görmüşük. Və məhz bu 2020-də digər illərdən fərqli olaraq biz onların mənəvi dəstəyini alaraq bu torpaqları öz əskərimizin, öz məharətimizin sayəsində azad etmiş olduq. Türkiyənin dəstəyi bizə döyüşməyi öyrətdi. Türkiyənin dəstəyi bizə öz gücümüzlə azad ola bilməyi, öz gücümüzlə torpaqlarımızı qoruma əzmimizin olduğunu sübut etməyi öyrətdi. Əslində, Türkiyənin həqiqətən də ən böyük tərəfi buydu ki, məhz o haqlı olanın yanında oldu və dediyiniz kimi biz də öz gücümüzlə öz torpaqlarımızı işğaldan azad etdik. Və gəldi elə bir tarix ki, bu tarixdə 10 noyabrda bəyanat imzalandı və sülhməramlılar bizim ölkəmizə gəldi. Ruslan müəllim, qani edirmi sülhməramlıların fəaliyyəti sizi? Sülhməramlılar haqqında
haklı olarak halkımızda bir şüphe var. Ki bu keçmişdə onların davranışları, tutumları, ikili standartlar, ki bu Minsk grupunun tərkib hissəsi olarak da belə bu olub. Ama bu sefer biz onlardan daha farklı davranışlar görürük. Ama bununla yanaşı arada xətalar olur. Onlardan gözlənilən bu xətaları etməmələri və daha diqqətli olmamalıdır. Çünki Ermənistan tərəfi məhz Azərbaycan və xüsusən də Azərbaycan-Rusiya arasındakı ilişkiləri pozmaq niyyəti ilə yeni təxribatlar törədə bilər. Necə ki biz həssas yanaşmalıyıq mövzuda, eyni şəkildə sürməranlar da çox daha diqqətli olmalıdır. Doğrudur və təəssüf ki, bu 10 noyabrdan sonraki tarixdə dediyiniz təxribatların bəziləri ilə biz qarşılaşdıq. Və necə düşünürsünüz, nə etmək lazımdır ki, növbəti ildə bu kimi təxribatlarla qarşılaşmayaq? Bütün hallarda sürməramların sayı məlumdur. 1960 və digər texnika, babadanlıqlar. Amma o torpaqlar bizimdir. Oradakı silahlı qüvvələr Azərbaycan ordusudur. Azərbaycanın digər güc strukturlarıdır. Biz ya yalnız və yalnız hər qarışı nəzarətə götürərək, burada ancaq bizim sözümüz keçəri sübut etməliyik. 2021-də sürməramlar anlamalılar ki, burada qərar verən də, icraatçı da və antiterror əməliyyatını aparacaq insanlar da Azərbaycan ordusu məsullarıdır. Azərbaycan ordusu məsullar. O zaman belə deyək, hərbi büdcəmiz məlumdur və yetərincə gözləntilərimizin üstündə vəsait ayrılır. Silah arsenalımıza yenidən nəzər keçirəcək. Nə düşünürsünüz? Yeniliklər nədən ibarət olmalıdır? Hansı məhz silahlar bizim arsenala belə deyə daxil olmalıdır? Bu sualı cavablandırmadan əvvəl, yəni belə bir şey deyim sizə. Biz bu qələbəni əldə edincəyə qədər bizim silah sənayedən danışsaydınız və ya hansısa bir ölkəyə silah satışından danışsaydıq, buna müsbət yanaşılmayacaqdı. İlk öncə bu qələbəmizi biz iqtisadiyyata inteqrasiya etdirməliyik. Və iqtisadiyyata inteqrasiya etdirərək yeni silahları şəxsən özümüzün istehsal edərək öz ordumuzu daha da təkmilləşdirməliyik. Sadəcə silah arsenalı deyil, təlim-tədris mərkəzlərindəki, simulyasiya mərkəzlərindəki təlimatlara, qaydalara və planlara yenidən baxış keçirməliyik. Daha müfəssəl şəkildə deyirik o zaman. Çünki Ali Başkomandan da vurgulamışdı ki, bizim əslində bəzi yəni, nöqsanlar belə oldu. Bu nöqsanlara yenidən nəzər yetiriləcək və bu nöqsanlar təcili aradan qaldırılmalıdır. Təbii ki, istənilən döyüşdə biz qalib də belə olsaq, qaliblər müzakirə olunmur kimi bir deyim olsa da, fəaliyyət sonu incələmələr olmalıdır. Olmuş nöqsanlar aşkar olunmalıdır və bir daha təkrarlamamaq üzrə onlar aradan qaldırılmalıdır. Və son olaraq istəyirəm sizdən soruşum. Çünki bu fikri tez-tez, hətta mən də baxın, ölkənin birinci studiyasından səsləndirirdim ki, əskərlərimiz silahı əli ilə yox, ürəyi ilə tutdular bu dəfə. Bu sizin üçün nə məna verir və son olaraq əskərimizə ürək sözlərinizi. Siz bizim bu ilimizin sonuncu qonağısınız və son sözləri də sizdən eşitmək istəyirik. Bizim medallar arasında Şah İsmayıl Xətai medalı da var və Şah İsmayıl Xətainin döyüş meydanında dediyi bir söz var. Qılınc həmən qılıncdır, qol həmən qol deyil, ürək həmən ürək deyil. Və bugün eyni silahın bəlkə də daha da gəlişmişi Ermənistan silahlı qüvvələrində də var idi. Amma onlar o silahı tuta bilmədilər, o silahı tərk etdilər. Daha bugün bizim yəni şirkətin nümayəndəsi döyüş sahəsindən gəlib cəsur döyüşçü adı ilə onun qeyd etdiyi bir məqam var. Döyüş sahəsində az yaşlı uşaqları buraxıb qaçırlar bunlar. Yəni, övladlarını buraxıb qaçırlar. Nəinki əskərləri. Əskərlərini isə səngərə, avtomobilə zəncirləyib qaçan bir millətdən gedir söhbət. Və Azərbaycan əskəri sadəcə silahla deyil, ürəklə döyüşdü və biz bunu Şuşanın azad olunmasında sübut etmiş millətik. Çox doğru. Sizə təşəkkür edirəm. Studiyamıza gəldiyinizə görə, çünki məhz hərb tariximizə və hər birimizin qəlbinə yazılan şanlı bir il idi və bu gündə məhz sizin fikirlərinizi eşitmək bizim üçün çox xoş idi. Növbəti ildə görüşmək ümidi ilə deyirik sizə.
İnşallah. Yeni uğurlarla, yeni zəfərlərlə. Yeni zəfərlərlə. Bəli, təşəkkür edirəm Ruslan müəllim. Və beləliklə gəldik, çatdıq sona. 2020-ci il adlı əzəmətli və möcüzəvi zəfər tarixli bir ilin sonuna. Təbii ki, bu yolda bizə yaşanan bu qələbə sevincinin əsas memarı olan və Azərbaycanın birinci əskəri olan Ali Başkomandanımız və hər birimizin prezidenti olan İlham Əliyevə sonsuz təşəkkürlər edirik. İlk olaraq, elə son olaraq da ən böyük təşəkkürümüz məhz sizə, sizin ordunuzadır və bu yolda ən böyük fədakarlığı edən şəhidlərimizin ruhu və şəhid valideynləri qarşısında bir daha baş əyirik və qazilərimizə, əskərlərimizə Allahdan şəfa diləyirik. Tezliklə evlərinə, sevdiklərinə qovuşmalarını arzuluyuruq. Sonda isə şəxsi fikrimi dilə gətirəcəm, amma əminəm ki, əksəriyyətiniz mənimlə razı olarsınız ki, bu həmrəylik gününü hamımız sözün əsl mənasında məhz həmrəy olaraq qeyd edirik. Bir yumruq olmaq üçün hər bir azərbaycanlı əlindən gələni etdi. Hər il bayram arzularının arasında gələn il Qarabağı azad edək sözləri xüsusi yer tuturdu. Və sırf bizim bu həmrəyliyimizin hesabına artıq bu bir arzu deyil, bu bir reallıqdır, bu bir gerçəkdir, Qarabağ Azərbaycandır. Və ən əsas məsələ, həmrəyliyimizin atributu olan dəmir yumruq. Bu dəmir yumruğun heç zaman açılmaması, gündən günə, ildən ilə daha da güclənməsi arzusu ilə Azərbaycanlı olması ilə daim fəxr edən sizin Lalə Azərtaş.